Ağdaş rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin kultivasiyası ilə məşğul olan şəxslərin tutularaq məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti əməliyyat tədbiri keçirilib. Belə ki, Ağdaş rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakinləri əvvəllər məhkum olunmuş 39 yaşlı Elmir Hüseynov və 33 yaşlı Gündüz Bayramov saxlanılıb. Həmin şəxslərin rayonun yuxarı Ləki kəndi ərazisindəki böyürtkən kollarının arasında xüsusi aqrotexniki qaydada qulluq göstərməklə yetişdirdikləri 38 ədəd narkotik tərkibli çətənə bitkiləri aşkar edilərək götürülüb. Vətəndaş Elmir Hüseynov və Gündüz Bayramov şübhəli şəxs qismində tutulmuşdur. Faktla bağlı Elmir Hüseynovun və Gündüz Bayramovun barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 237.2.3-cü maddəsi ilə cinayət işi başlanmışdır. Bundan əlavə, Xaşxaş 2020 tədbirlər planı üzrə rayon ərazisində həm kultivasiya, həm də yabanı halda yetişmiş 1 tondan çox narkotik maddə olan çətənə kolları da aşkarlanaraq məhv edilib. Xaşxaş 2020 tədbirlər planı əsasən Ağdaş rayonu ərazisində 6 fakt üzrə narkotik vasitənin xüsusi aqrotexniki qayda qulluq edilməsi aşkar edilmiş və hər bir fakt üzrə cinayət işi başlanaraq istintaq aparılır. Həmçinin Xaşxaş 2020 tədbirlər planı əsasən Ağdaş rayonu ərazisində ümumilikdə 4 fakt üzrə 7328 ədəd 1 ton 141 kilogram yabanı halda bitmiş narkotik tərkibli çətənə kolları aşkar edilib, kökündən çıxarılıb, yandırılarak məhv edilmişdir. Faktlarla bağlı rayon polis şöbələrində araşdırma aparılır.